Bura Yasamal rayonu, Nəsimi rayonunda evini satmışam, gəlib burada ev almışam. Pəncərəm yox idi. Girib içəri ölçə bilər, baxa bilərsiniz, çəkə bilərsiniz. Burada hava almağa pəncərə yoxdur. Bu vətəndaş da, ümidli, familiyası bilmirəm. Qonşudur, göyətir, rəkdə, şeydə, icradə istəyir. O icazə vermir mənə, bax, bütün hər gün, iki gündən bir bu qədər adamı tökür bura. Deyir ki, qonşular deyir narazıdır, amma qonşuların heç biri narazı deyirlər, soruşa da bilərsiniz. Hamısı Allah canlarını sağ eləsin, nabarot xeyir dua verirlər. Bu insan düşmənçilik aparır, burada bir dənə Mirzadda oğlan var, o da. Bax, onda çəkin onları, çəkin, qoy görsünlər. Danışmaq istəyirsiniz qarşı tərəfə? Yox, orada qonşu var, bilmirəm bu oğlan orada yaşır, yoxsa yox. Bunlar iki nəfər, üç nəfər qonşu. Pisliyə edir, bilmirəm nə istəyirlər, əl çəkmirlər. Başa çürürlər, əl çəkmirlər. Bizlək elə çıxır ki, Bakılı hava, yersiz gəldi, yerli qaçdı mıydı? Bakılı gəlib Bakıda özünə pəncərə aça bilməyəcək. Bu nə deməkdir, biz necə yaşayırıq? Hanı bizim prezidentimizin qərarı var? Nöş prezidentimizin qərarını bunlar saymırlar. Hə? Nəyə görə saymırlar? Nə istəyirlər bizdən? Nə istəyirlər cəmaatdan? Sonra deyirlər, mitinqə çıxırsınız. Çıxacaq da cəmaat mitinqə. Bax, belə insanlarla prezidentimizə xələl gətirirlər. Belə insanlarla çıxacaq da cəmaat mitinqə də. Nə istəyirsiniz? Nə olsun icradə işlər? Gəl otur başımda, ayalavı da sallan. İcradə işlər. İcranın başçısının adından istifadə edir. Konkret olaraq kimin adını deyilir? Ev mənim adım adı, qızım. Yox, hansı icra başçısı? Təzə gəl baxın. Yasamal rayonu, yox köyünə, əvəz adı. Əziz müəllim. Əziz müəllimin adından yalanlar istifadə edir. Heç o kişinin də xəbəri yoxdur. Gəlin evə baxın, gəlin içəri baxın. Bax, bu pəncərə açmış. Gəl. Heç bir dənə pəncərə yoxdur, baxın. Ha, burada pəncərə yoxdur. Heç o birisi nədir? Pəncərə yox, orada da pəncərə yoxdur. Keç qızım, baxdın. Görsən, burada da pəncərə yoxdur. Ha, indi siz mənə pəncərə açmaq istəyirsiniz. Yox, açmır, açmışıq, dər oraya. Ha, indi imkan vermirəm. Yox, oraya gəlir, təzə çöktürmək istəyir. Başa düşdü, bu mənə bir pəncərəsi buradır. Mənim evdən qaz yalan, daha onun havası haradan çıxsın, qurub olum sənə, mən havalı dəmi ya? Siz Fövqəldə Hallar Nazirliyinə müraciət elədiniz. Sən gəldim, dedilər, pajar neyəsən, gedin, mən oraya spesiyalimədim, bunlar gəldilər, qədirdilər. Ha, qazı da burada yandırmışsınız, hə? Ha, qazı da burada. Bir dənə, üç dənə otarım, bir dənə pəncərəsi var. O tərəfdə də pəncərə yoxdur, heç bir yerdə. Bir dənə pəncərə, nə böyük şey olur. Bəs özlərini indi neçə dəfə müraciət eləmişsiniz xanım? Yazılı sürətdə müraciət. Mən heç nə ikisi müraciət eləməmişəm qızım. Mən nəyə görə ki, məsələn, hava almağa mən cəmağa kiməsə müraciət eləməliyəm. Pəncərəni o oradan istəyirsiniz. Deyə, yox, istəmirəm, açmışam, deyə bu pəncərəni. Açma, indi deyir ki, bağlayın da. Yəni, bağla. Gedib gətirib gəlib qoşunlarını ki, bağlanmalıdır pəncərə. Baba boyda tikiblər. Yaşayanlara dedim, sözüm yoxdur ya, Allah canlarına dəyməsin. Necə icazə verim? Gəlin onun evini göstərim. İcra işçisidir. İki mərtəbəli ev tikib özünə. Hansı pulla, hansı icazə ilə tikib? Hansı harda necə tikib onu? Harda işləyir? Deyə burada, icradə işləyir, Yasamal icrasında. Bax o, deyə iki mərtəbə tikib. Hansı pulla tikib onu, hə? Bizimkilərin pulu ilə. Nə qədər danışmayaq, nə qədər susaq? Hə? Nə qədər susaq? Bax, qaçdı gizləndi orada, qoy çıxsın da bayra, nüş gizləni burada. Çıxsın da bayra. Ümid harcadır. Bu işdir icra hükümetində. Bu harda da ümid, gəlsin də bura. Yo, bu heç, bu şeydir, Melka Soşkadır bu. Bu şeydir, arada gezəndir. Ne bilirsə? Hansı, nədir? Melka Soşkadır mısın, gələmişim. Hə, ay sağ ol, Melka Soşkadır. Azərbaycan gəlsə, nə olur ya? Xanım, rəsmi surətdə icazə almamışsınız da, yəni onu tikmisiniz. Siz bu müəllimin evidir də, hə? Qoymur da. Sizin o gün nə özün kəlmədi deyir ki? Ha bir dənə qulaq as, sən o gün ay kişi, ha bir dənə qulaq. O vaxtdan başqaram deyəm onu. Ay pəncərə qoyanda, bəbə pəncərə qoyanda qanada son olur, bir partiya qalanca son olur. Başqaram deyəm onu bu müəllim qoyur. Yo, yo. Bir dənə qulaq as göndərəm. Kanalı sən bizə saxlamışam, icra saxlayım. Allah soda alınmış nə deyirsən onda? Bir dənə danışırsan bəs onda. Yaraş buraxsana. Mən bəs onda danışırsan bəs onda. Sən yaraş. Oğlum mən sənə belə tanımam. Oğlum mən sənə ki, qardaş, sən nə qədər narahat olma, qardaş, özün əl elə.
Ben ne oldu başında kimiz ortalığı? Allah beni de kaç dost sallap yakşı. Ay kimiz de ne oldu? Ay bir de ben işin yakşı tutsunlar ya. Bir de insan yakşı tutsunlar işte beni. Ya da çekinler çaydı. Sen ya da o bilen var. Çekinler çaydı. Belçe de bu konsepti bu. Kanalizasyon pencereye ne dahli var? He hadi. Kanalizasyon pencereye ne dahli var? Benim siz... Bu ne çöptü pencere? Bir daha başa sal da bana. Xanım siz bilmirsiniz icra hakimiyyətində hansı vəzifəni daşıyır orada yana özür edir. Mən bilmirəm hansısa şöbənin müdürünün zamıdır bu. Müdürünün zamıdır bu. Yani əraziyə polislər siz çağırmışsınız? Yox, yox, əraziyə öz uşaqdırıq. Elə bil ki, burada erməni öldürürlər. Nəsə eləyirlər burada. Burada nə var ki, sən hamını tökmüsən bura.